Buhari, Ebu Süfyan için Hazreti Hamza'yı mızraklayıp sonra da ciğerlerini Hint'le birlikte söküp çıkarıp gözünü, kulaklarını, parmaklarını kesip gerdanlık yapan, ipe dizen adama Vahşi'nin Faziletleri diye kitabında bahis açmış. Hind'in faziletleri, Ebu Süfyan'ın faziletleri diye kitap açmış. Hazreti Hamza gibi İslam'ın kader savaşında Müslüman ordunun peygamber tarafından tayin edilmiş komutanı durumundaki Hazreti Hamza'yı, Allah'ın arslanı diye peygamberin tebcil ettiği Hazreti Hamza'yı sadece cenazeler bahsinde veriyor. Hazreti Hamza'ya ait bir faziletler bahsi yok. Bu adam benim imamım. Buna mı güveneceğim ben? Qeyd edək ki, Səhih Buxari olaraq tanınan Əl-Cami Əs-Səhih əsəri Əhl-i Sünnənin iki ən mötəbər hədis mənbəyindən biridir. Sünni ənənəsinə görə buradakı bütün hədislər səhih olaraq qəbul edilir. Əsərin 9-cu əsrdə yaşamış İmam Buxari tərəfindən yazıldığı qəbul edilsə də, nə İmam Buxarinin özü, nə də onun tələbələri tərəfindən qələmə alınmış Əl-Cami Əs-Səhih əsərinin heç bir nüsxəsi günümüzə gəlib çatmayıb. Hazırda Səhih Buxari kimi qəbul edilən hədis toplusu İmam Buxaridən 400 il sonra 13-cü əsrdə yaşamış Əl-Yunini tərəfindən qələmə alınıb. O, öz dövrünə gəlib çatmış Əl-Cami Əs-Səhih nüsxələrini toplamış, onlar üzərində çalışaraq hazırki nüsxəni ərsəyə gətirmişdir. Yuninidən də bir əsr sonra böyük əhli sünnə alimi İbn Həcər Əl-Əsqəlani məhz bu nüsxəni əsas götürüb, özünün sözü gedən əsərə şərh yazaraq Fəthəl Bari fi Şərhi Səhih Əl-Buxari kitabını yazmışdır. Bu isə Yunininin nüsxəsinin əhli sünnə aləmində məşhurlaşmasına və Səhih Buxari olaraq məhz bu kitabın qəbul edilməsinə səbəb olmuşdur. Bu baxımdan günümüzdə Səhih Buxaridəki hədislərin həqiqətən də İmam Buxari tərəfindən qələmə alındığını elmi olaraq söyləmək mümkün deyil. Bununla belə həmin əsərdə Allah Rəsulunun Seyyid-ü Şühada, yəni şəhidlər ağası adlandırdığı, şəhid olarkən göz yaşı tökdüyü əmisi Həmzə haqqında ötəri məlumatlar verilməsi, amma onun qatillərinin Allah Rəsulu və İslamla 20 il düşmənçilik edib savaşan, yüzlərlə səhabənin qətlinə səbəb olan Əbu Süfyanın fəzilətlərindən danışılması belə bir sual yaradır. Bu qərəzli mövqe deyilmi? Belə bir kitabın səhihliyinə güvənmək olarmı? Belə bir kitab ilahi dinin qaynağı sayıla bilərmi? Bugün danışacağım kəs əzəmətli bir insandır. İslamda böyük bir yer tutmuş bir şəxsiyyətdir. İslam üçün çox işlər görmüş bir insandır. Və ondan danışma səbəbim də onun fəzilətinə görədir. Və İslamda etdiyi əməlləri səbəbi ilədir. Həmçinin də ona qarşı edilən tənələrə cavabdır. Və ona qarşı edilən tənələr, iftiralar saysız hesabsızdır. Baxmayaraq ki, o fəzilətcə bütün bunlardan uzaqdır, lakin ona qarşı dil uzadanların dili hələ də ona tənqid etməkdə davam edir. Və bu insan əzəmətli bir insandır və ona tən edənlər eləsi bunu bilməməzlikdən, onu tanımadıqları üçün və insanların dilində dolaşdığı üçün ona tən etməkdə davam edir. Bəziləri isə onun kim olduğunu bilə-bilə olsa da belə qəsdən ona tən edib və ona tən edənləri də dəstəkləyir. Peyğəmbər s.ə.v-in qaynı və müsəlmanların da dayısı olan Muaviyyə ibn Əbu Sufyan radiyallahu anh'dır. Kimdir Muaviyyə ibn Əbu Sufyan radiyallahu anh? Atası Əbu Sufyan Saxr ibn Harb ibn Umeyyə radiyallahu anh'dır. Peyğəmbər sallallahu aleyhi və səlləmin qaynatası həm də bir qəbiləsindən olan bu insandır. Atası İslamın əvvəlində İslama düşmən olsa da sonradan Məkkənin fəthində İslamı qəbul edib. Və Peyğəmbər s.ə.v onun İslamını qəbul edib. Anası Hind ibn Utbə radiyallahu anhə. Həmçinin Peyğəmbər s.ə.v-in qəbiləsindən olub, Peyğəmbər s.ə.v-in qaynanasıdır. Hamza. Hamza. Beni duyuyor musun?
Burada yanında olduğumu biliyor musun? Benim. Hint. Ama bu kadarla kurtulamayacaksın. Ölüm az gelir sana. Vahşi. Çıkar şunun kalbini. Hadi.